Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə 050 662 6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Biz isə keçid edək xəbərlərimizə. Ümumdünya Səhiyyə Təşkilatı Mpox, yəni meymun çiçəyi ilə bağlı dünyada fövqəladə hal elan etdikdən sonra bir sıra dövlətlər bununla bağlı açıqlama verməyə başladı. Və İsveçrə bildirdi ki, eyni zamanda Pakistan da əlavə elədi ki, onların ölkəsində bir nəfər meymun çiçəyinə yoluxub. Türkiyə və Azərbaycan Səhiyyə Nazirlikləri isə bildirib ki, ölkələrində, yəni bizim ölkəmizdə də həmçinin heç bir meymun çiçəyinə yoluxma faktoru yoxdur. Bundan əlavə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin rəsmi saytında mütəxəssis ekspert Təyyar Eyvazov bildirib ki, məhz bu virusa yoluxan insanlar az yaşlı uşaqlar, hamilə qadınlar və immuniteti aşağı olan insanlardır. Vaksinlə bağlı suala isə ekspert belə cavab verib ki, bu vaksin sayca çox azdır və müəyyən ölkələrdə var. Hər ehtimala qarşı bu virusa yoluxmamaq üçün yaşınız kifayət qədər olsa da immunitetinizi yüksək səviyyədə saxlamağa çalışın. Bol meyvə tərəvəz yeyin. Eyni zamanda insanların kütləvi olduğu yerlərdən çəkinin ki, yenidən pandemiya yaşamayaq. Səhiyyə Nazirliyi Afrikaya təsir edən və Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən qlobal fövqəladə vəziyyət elan edilən meymun çiçəyi virusu ilə bağlı ölkələr açıqlama verib. Türkiyə açıqlamada meymun çiçəyi xəstəliyinə rast gəlinmədiyi, məhdudiyyət və əlavə tədbirlərə ehtiyac olmadığı vurğulanıb. Nazirliyimiz tərəfindən lazım araşdırmalar aparılır, elmi komitəmiz və səhiyyə infrastrukturlarımıza proses dəqiq şəkildə izlənilir deyə sənəddə qeyd olunub. İsveçdə meymun çiçəyinin yeni variantına ilk yoluxma halı qeydə alınıb. Virusa yoluxan şəxs nəzarət altındadır. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi də ölkədə meymun çiçəyi virusuna rastlanmadığını bildirir. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatının son məlumatlarına görə dünyada meymun çiçəyi xəstəliyinə 77.264 yoluxma, 36 ölüm qeydə alınıb. Bunu 109 ölkə təsdiqləyib. 2 dənə energetik içki içməklə 12 yaşlı uşaq insult olub. Çox dəhşətli xəbərdir. Uşaqlarınızı bu energetik içkilərdən uzaq tutun, əziz valideynlər. Dünyanın hər yerindən bu içkilərin insanın tək psixikasına deyil, ürəyinə, beyninə, bütün orqanizmına necə mənfi təsir etdiyi ilə bağlı xəbərlər oxuyuruq. Və təsəvvür edirsinizmi, qonşu Rusiya 2025-ci ildən etibarən bu içkiləri ölkəsində qadağan edəcək və onun satışı heç bir yerdə olmayacaq. Ümid edirəm ki, Azərbaycanda da bloqerlərin bu bəhbəhlə təriflədiyi, amma cavanlarımızı məhv eləyən içkiləri tamamilə qadağan edəcək bir qərar qəbul olunacaq. 12 yaşlı uşaq 2 ədəd energetik içkidən sonra insult olub. Rusiyanın Rejevsk şəhər xəstəxanasına gətirilən yeni yetmənin valideynləri bildirib ki, əvvəlcə şiddətli baş ağrıları müşahidə olunub, daha sonra isə üzü deformasiya olub. Həkimlərin müalicəsi nəticəsində gəncin səhhəti stabilləşib və o evə buraxılıb. Bu haqda məlumatı Sverdlovsk vilayətinin Səhiyyə Nazirliyi bildirib. Xatırladaq ki, Dövlət Duması 2025-ci ilin martından uşaqlara enerji içkilərinin satışını qadağan edən qanun qəbul edib. Həkimlər bu qadağanı dəstəkləyir. Amerikalı psixoloqlar dəhşətli və qəddar bir araşdırma həyata keçirib. Onlar bir kardon sexi açıblar və ora işçilər götürüblər. İşçilərə kifayət qədər yüksək maaş veriblər. İşçilər səhərdən axşama kimi işləyib, bu karobkaları düzəldib, bu qutuları, kardon qutuları düzəldib. Axşam evə gedəndə isə görüblər ki, onların düzəltdiyi bütün bu əl işlərini ekskavator sadəcə əzib torpağa qarışdırır. Soruşanda ki, bizim səhərdən axşama əziyyət çəkib düzəltdiklərimizi nəyə görə əzirsiniz, onlara belə bir cavab verilib ki, bu sizin məsələ deyil, bu məsələyə sizin heç bir dəxliniz yoxdur, niyə elədiyimizi özümüz bilərik, siz düzəldin, biz əzəcəyik, yaxşı maaş veririk sizə, sual verməyin. Nəticədə bilirsinizmi nə olub? İşçilərin 60% oradan gedib, 40% isə başqa iş tapa bilmədiyi üçün məcburi orada qalıb və qalanların həm əmək qabiliyyəti aşağı düşüb, həm də uzun bir depressiyaya düşüblər.
Və nəticədə məlum olub ki, insanlar gördüyü işin faydalı olmadığını düşünəndə həmin yerdə qala bilmir. Həqiqətən də pul insanlar üçün hər şey demək deyil. İnsanlar sadəcə pul qazanmaq üçün işləmir, həm də faydalı olmaq, cəmiyyətə nəsə vermək üçün işləyirlər. Doğrudan da bu eksperiment məni düşünməyə vadar elədi. Həqiqətən mənə maraqlıdır ki, əgər sizin səhərdən axşama qədər əziyyət çəkib düzəltdiklərinizi gözünüzün qarşısında əssələr, həmin işdə qalardınızmı? Azərbaycanda hamilə qadını ilan sancıb, detallara baxaq. 7 aylıq hamilə qadını ilan sancıb. Vəziyyəti kəskin ağırlaşan 23 yaşlı hamilə qadın Astafa rayonundan təbibin tabelindəki kliniki tibbi mərkəzin təcili və təxirə salmaz tibbi yardım şöbəsinə gətirilib. Dərhal xəstəyə zəruri ilkin tibbi yardım göstərilib, ilan zəhəri əleyhinə zərdab vurulub. Daha sonra xəstə mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib və paralel olaraq reanimasiya və ginekologiya şöbələrinin dəstəyi ilə pasientin intensiv müayinə və müalicəsi həyata keçirilib. Artıq pasientin vəziyyəti stabilləşib və həyatı təhlükəsi geridə qalıb. Hazırda toksikologiya şöbəsində müalicəsi davam etdirilən pasientin yaxın günlərdə ambulator müalicə üçün evə buraxılması planlaşdırılır. Demensiyanın xüsusən də Alzheimerın bütün dünyada artmağının səbəblərindən biri də informasiya çoxluğu ola bilərmi? Yeni araşdırmalar sübut edir ki, insanların yaddaşının zəifləməyinin səbəbi çox informasiya almalarıdır. Yəni, sosial şəbəkədə 3 saniyədən bir dəyişən, bir-birinə bəzən zidd olan, hətta bir-birini bəzən təksib edən müxtəlif informasiyanı beynimizə alırıq. Təbii ki, yaddaş kartımız, belə deyək, pozulmağa başlayır. Ona görə də mümkün qədər bu cür informasiyalardan uzaq durun. Nə öyrənmək istəyirsinizsə ona meyllənin. Durmadan sonrakı video nə olacaq, sonrakı məlumat nə olacaq bilmədiyiniz halda sosial şəbəkələrə özünüzü mübtəla etməyin. Ona görə ki, alimlər bildirir ki, insanların həddindən çox informasiya alması yaddaş pozuntusuna gətirib çıxardır. Bu artıq elmi cəhətdən sübut olundu. İnsanlıq xərçəng savaşına elə xərçəngin öz hüceyrələri ilə qatılmağa başlayıb. Baxaq görək, bu yenilik nədir və hansı yeni üsullar xərçəngə qalib gəlməyə kömək edəcək? Ən azından alimlər buna çox ümidlidir. Xəstələrin immun hüceyrələrindən və çap texnikasından istifadə edərək 3D xərçəng toxumları hazırlanıb. Türkiyəli professor doktor İbrahim Tarık Özbolat 17 ildir ki, süni toxuma və orqan çapı üzərində işləyir. Bu yeni kəşfin xərçəngi müalicə etməsi gözlənilir. Özbolat araşdırma qrupu ilə birlikdə Penn State Universitetində orqan modelləri də yaradır. Canlıya implantasiyanı bədənin rədd etməyəcəyi biomateriallardan istifadə edərək həyata keçiririk. Bunlar birbaşa xəstələrdən alınan primal və ya kök hüceyrələr ola bilər. Biz bu hüceyrələri götürüb 3D printerdə qat-qat çap edirik deyə professor doktor İbrahim Tarık Özbolat bildirib. Professorun sözlərinə görə bu hüceyrələr yeni müalicə və terapiya üsullarında, dərmanların istehsalında istifadə olunacaq. Yeni hüceyrə araşdırmaları artıq son mərhələyə çatıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox maraqlı tibb məlumatı üçün isə sağlamolun.az saytına daxil olmağı unutmayın. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.